Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər. Bu gün mən sizə ibtidai sinif müəllimləri üçün hazırladığım 12-ci sınağın izahını verirəm. 1-ci sualımıza baxaq. A + B + C = 9 olarsa, ABC + BCA + CAB cəmrini hesablayın. İndi izahına baxaq. E, A + B + C = 9 verib bizə. Bizdən soruşur ki, ABC + BCA + CAB nəyə bərabərdir? ə e, abcbca ca b bunu mən dəfələrlə izah etmişəm. Bu, natural ədədlərin mərtəbə vahidlərinə ayrılış formasına aid bir mövzudandır. ABC 100 e, deməli 100lük mərtəbəsində A-dır, onluq mərtəbəsində B-dir, təkli mərtəbəsində C-dir. Onda yazırıq 100A + 10B + C. BCA ədədində isə 100lük mərtəbəsi B-dir, onluq C-dir, təkli A-dır yazılır 100b üstə qələ 10c üstə qələ a c a b də o qaydayla 100c 10a + b-yə. İndi a-ları, b-ləri, c-lər toplasaq hər birindən 111 dənə var. 111 dənə a, 111 dənə b, 111 dənə c. 111-i ortaq vuruq kimi çıxarsaq qalır a + b + c vurulsun 111-ə. a + b + c bizə 9-dur. 111-ə də vursaq eləyir 999. 1-ci sualımızın cavabı d variantı. İkinci sualımız: Taxtanı 7 yerə bölmək üçün 42 dəqiqə vaxt lazım olarsa, 8 yerə bölmək üçün nə qədər vaxt lazımdır? E, 7 yerə bölmək 6 kəsim eləmək deməkdir. 6 kəsimə 42 dəqiqə vaxt sərf olunur. 8 yerə bölmək 7 kəsim eləmək deməkdir. Buna da x dəqiqə vaxt sərf olunur. Həmişə bu tipli məsələlərdə kəsim sayı ilə kəsməyə sərf olunan zaman müddəti arasında tənasüb qurulur. Buradan x-i tapsaq 42 * 7 / 6 = 49 dəqiqə. Düzgün cavabımız G variantı. 3-cü sualımız: A və B şəhərlərindən eyni anda qarşı-qarşıya 2 avtomobil yola düşdü. Avtomobillərin sürətləri 81 km/saat və 69 km/saatdır. 4 saat sonra onların arasındakı məsafə 40 km olarsa, şəhərlər arasındakı məsafəni tapın. Qarşı-qarşıya hərəkət edirlər. Avtomobillərin birinin sürəti 81-dir, birinin sürəti 69-dur. 4 saatdan sonra olar arasında 40 kilometr məsafə qalıb. Şəhərlər arasında məsafəni tapmaq üçün bunların sürətlərini cəmləyirik, vururuq onların e, getdiləri zaman müddətinə üzərinə gəldiyi ara məsafəsini. Yə yəni 81 + 89 * 4 = 40. Bərabərliyi x. Bax bu ümumi gedilən yol 81 + 89 170 eləyir, 4-ə vururuq 680 üzərinə 40 gəldik elə 720 kilometr. 3-cü sualın cavabı E variantı. Dördüncü sualımız, usta 2 günə 3 detal, fəhli isə 3 günə 2 detal hazırlayır. Onlar on gün bir yerdə işləsələr, neçə detal hazırlayarlar? Usta iki günə 3 detal, e, fəhli üç günə iki detal hazırlayır. Bunlar ikisi bir yerdə on güne günə neçə detal hazırlayarlar? Ona göre hem ustanın, hem de fəhlənin ayrı on güne günə nə qədər detal hazırladığını tapa. Usta iki günə 3 detal hazırlıyorsa, 12 on iki günə nə qədər detal hazırlayır? X detal. Görürsünüz, günün sayı 6 dəfə artıb. 2 yıl olup olub 12. Onda detal sayı da 6 dəfə artacaq. 3 ilə 6 eləyəcək 18. Deməli usta 12 günə 18 detal hazırlayır. Fəhlə 3 ilə 2 detal hazırlayırsa 12 günə nə qədər hazırlayır? X detal. Görürsüz günün sayı 4 dəfə artıb. Onda detal sayı da 4 dəfə artacaq. 2 ilə olacaq 8. İkisi bir yerdə cəmi 18 dənə usta 8 dənə fəhlə 26 detal. Düzgün cavab 4-cü sual A variantı. 5-ci sualımız Onluqlara qədər yuvarlağlaşdırdıqda 340 halının ən böyük ədədinin dörddə birini hesablayın. Eee bu ədətimiz olsun x, bunu onluqlara qədər yuvarlağlaşdırıb 340 almışıq. E, hansı ədəd ola bilər bu? E, deməli, bunun onluq mərtəbəsindəki rəqəm 4-dür. Onda yuvarlağlaşdırılan da ədədin onluq mərtəbəsindəki rəqəm ya 3 olmalıdır ya 4. Əgər kiçik ədəddən söhbət getirsə, həmin olduğu mərtəbəsindəki rəqəmi 3 götürəcəyik. Yox, əgər böyük ədəddən söhbət gedirsə, elə 4 götürəcəyik. Amma 4 rəqəmindən sonra növbəti rəqəm elə bir rəqəm olmalıdı ki, yuvarlaqlaşdırarkən 340 alınsın. Qaydamıza görə verilmiş mərtəbə vahidindən sonrakı rəqəm 0, 1, 2, 3 və 4 rəqəmlərindən biri olarsa, bu ədəd yuvarlaqlaşanda Ə həmin mərtəbə vahidi olduğu kimi saxlanıb. Bu 4 idi, bu da 4 qalması üçün 4-dən sonra ən böyük hansı rəqəm gələ bilər? 4 rəqəmi. Deməli 344 ədəddir. Bu ədədin də 4-də biriyə 344 / 4 = 86. 5-ci sualımızın düzgün cavabı B variantı. 6-cı sualımız saat 12:00-nı oldur. 127 saat sonra saat neçə olacaq? İndi saat 12:00-nı oldu. 127 saat sonraya tapmalıyıq. 127-ni bölürük e, sutka sayına sutkadaki saat miqdarına burada səhv düşüb 24-ə bölürük 127-ni 24-ə. Bir günümüz çünki e, 24 saatdır. 127-ni 24-ə böləndə düşür 5 dəfə, qalıq qalır 7. İndi e, saat 12:00 oldusa, zaman üzrə irəli gedirik biz. 127 saat sonra deyir. Deməli 12:00-nin üzərinə bax bu qalığı əlavə eləyəcək 7 saatı. Eləyəcək 19:00. Əgər deseydi 127 saat əvvəl, onda 12-nin 0-dan həmin o qalığı çıxacayırıq. Düzgün cavabımız 6-cı sual C variantı, 19-0 oldu. 7-ci sualımız Hüseyn sıranın əvvəlindən və axırından 7-ci dir. Sıradə neçə uşaq var? Bir dənə sıra verib bizə. Əvvəldən Hüseyn 7-ci dir. Axırdan da 7-cidir. Onda Hüseynin durduğu yer bax bura 7. 7-dən sonra ə, özündə 7 dəfə sayaq. 1 2 3 4 5 6 və 7 alınır. Iı, sırada 13 nəfər uşaq. Qısa şəkildə qayda kimi də deyim, bir adam əgər sıranın əvvəlindən və axırından sayanda eyni yerdə dayanırsa, həmin o ıı, verilmiş o sayı 2-yə vuruq 1 çıxırıq. Yəni 7-ci də 7-ni 2-yə vurduq, 14 çıxırıq 1, 13 uşaq. Həm o cür də yazmaq olar, həm də görmək üçün də belə bir sxem qurmuşam. Hüseyn əvvəldən 7-ci idi. Sonra axırdan 7-cisə özündən başlayaraq 7 nəfər sayırıq və hansı yerə düşürsə həmin yerdə olan rəqəm bizim sıradakı uşaqların sayıdır. 7-ci sualın düzgün cavabı A variantı, 13 uşaq. 8-ci sualımız: 4 dərzi 10 köynəyi 12 saatda tiksə, neçə dərzi 20 köynəyi 3 saatda tikər? 4 dərzi 10 köynəyi 12 saatda, x dərzi 20 köynəyi 3 saatda. İndi burada nəyə baxır? Dərziyin sayı ilə saat arasındakı asılılıq. Dərziyin sayı ilə saat arasında tərs mütənasiblik var dərzinin sayına tikilən köynək arasında düzmütənasiblik var. Onda e, dərzinin sayı tafa x = 4 olduğu kimi yazılır. İndi köynəyə sənə baxaq. Köynəyə sənə 10dən 22 dəfə artıb. Dərzi ilə köynək düzmütənasibdir. Onda 2 dəfə artacaq dərzinin sayı. Vuracaq 2-yə. Sonra e, zaman müddəti 4 dəfə azalıb. Amma tərsmütənasibdir deyim dərzinin. Ona görə 4 dəfə artacaq. Yəni 4 vuraq 2 vuraq 4 eləyir 32 dərzi. 8-ci sualımızın düzgün cevabı B variantı 32 dərzi. 9-cu sualımız saniyede 20 metr yol avtomobil 72 kilometre yolu nə qədər vaxta gedər? Ən rahat yolu tənasüb qurmaqla 1 saniyə 20 metr, x a 72 kilometre. Burada metr olduğu için 72 km de metr çevirir. 72.000 metre. metr. İndi buradan x'a tapa. 72 min metri bölü 20'ye ilir 3600 saniye. 3600 saniyemizde yadıza kalsın 1 saattir. Deməli 9-cu sualın cavabı B variantı. 1 saat. 10-cu sualımız: 2 ədədin cəmi 37, fərqi 13-dür. Bu ədədlərin hasilini tapın. Ədədlərdən biri A olsun, biri B. Bularının cəmi 37-dir, fərqi 13-dür. A - B = 13-ə. İndi A vraq B-ansını soruşur. İndi bax bu iki ifadəni tərəf-tərəfə toplasaq, A + B = 37, A - B = 13. Eləyir 50-yə. Buradan A bərabər olacaq 50/2 25. A 25dirsə B nəçə olacaq? 25-in 12-ə gəlmək lazımdır ki, 37-də läsin. Deməli ədədlərimiz A və B 25 və 12-dir. Bunların hasil edəcək 300. Düzgün cavabımız 10-cu sual A variantı. Uzunluğu 180 metr olan bir qatar, uzunluğu 420 metr olan tuneli 30 saniyədə keçir. Bu qatar işıq direyinin yanından neçə saniyədə gedər? Ə, Qatar uzunluğu 180 də, tunel uzunluğu 420-dir. Onda gedilən yolumuz nə qədər olacaq? 180 + 420 = 600 metr. 600 metrlik yolu bu 30 saniyəyə keçirsə, bunun sürəti nə qədər olar? 600 bölək 30-a, elə 20 metr bölək saniyə. Şıx dilərinin yanından keçəndə ə, qatarın getdiyi yol öz uzunluğuna qədər olur. Ona görə qatarın uzunluğu 180-i bölülük sürətinə 20-yə eləyir 9 saniyəyə. Düzgün cavabımız E variantı. 12-ci sualımız 203 səhifəli kitabı əvvəldən sona qədər nömrələdilər. Neçə dənə rəqəm istifadə olunubdur? Deməli, 3m -E - 108. Bizim e, deməli səhifə sayını verəndə rəqəm sayını bu düsturla tapırıq. N-in əvəzinə 203-ü qoyuruq. Yenə 3 * 203 - 108. 609 - 108 eləyir 501. Düzgün cavabımız D variantı. 13-cü sualımız 5 kq alçıdan 3 kq quru alçı alınır. 36 kq rəqəm quraılması üçün quralçı alınması nə qədər aşağı götürmək lazımdır? Tənasiq quraq 5 kq-la 3 kq quralçı alınır, x kq-la 36 kq quralma. Burdan x-i tapanda 36 vurulsun 5 bölünsün 3, eləyəcək 60 kq. 13-cü sualın düzgün cavabı e, B variantı. 14-cü sualımız: Qabın 1/4-i su ilə dolarsa kütləsi 10 kq, tam dolarsa 28 kq olar. Qab nə qədər su tutur? Boş qabın kütləsi olsun x, suyun kütləsi olsun y kiloqram. Dörddə biri dolularsa boş qabın kütləsi üstə gəlsin suyun dörddə biri, dörddə biri y bərabərdir 10-a. Tam dolularsa x + y bərabərdir 28-ə. İndi bunları tərəf-tərəfə çıxsa x-dan x yoxa çıxır. y-dən çıxırıq dörddə biri y-i bərabərdir 28-dən 10-a. Qalır dörddə y bərabərdir 18-ə. y bərabərdir 18, 18 bölünsün dörddə üçə. Yəni 3/4-ə vururuq. 18-i 3-ə bölük 6, 6-nın da 4-ə vururuq 24 kiloqram. Deməli bizim Qabımız 24 kq su tutur. 14-cü sual B variantı. 15-ci sualımız: Bölünən bölənə 86 vahid böyüdür. Naatam qismət 13, qalıq 2 olarsa, bölənin 2 mislini tapın. Bölünən bölənə 86 vahid böyüdür. Ona görə bölən olsaydı qıs, bölünən olacaq x + 86. Naatam qisməti 13-dür, qalıq 2-dir. İndi verilənləri yazaq. Bölünənimiz x + 86 bölünsün bölən x = 13 qalıq 2. Qalıqlı bölmədə bölənəndən qalığı çıxırıq bərabər olur natamam qismətinə bölən hasilinə. Yəni x + 86 - 2 = 13 vuralıq x-a. Alınır x + 84 = 13x-a. Alınır buradan da 12x = 84-ə. x də bərabər olacaq 7-yə. Bu bizim bölənimizdir. Bəs böləyənin 2-sini nə olacaq? 7-ni də vuralıq 2-yə eləyən 14. Düzgün cavabımız 15-ci sual C variantı. 16-cı sualımız ana və qızın yaşları nisbəti 12/2 kimidir. 8 il əvvəl ata qızından 4 dəfə böyük idi. Atanın 2 il sonran neçə yaşlı olar? Ata və qızın yaşları nisbəti 12 bölə 5diksə, atanın yaşı olacaq 12x, qız qızın yaşı olacaq 5x. 8 il əvvəl atanın yaşı 12x 12 - 8, qızın yaşı 5x - 8. 8 il əvvəl ata qızından 4 dəfə böyük idisə, yaza bilərik 12x - 8 = 4 * 5x - 8-ə. Tənliyi həll etsək, 12x - 8 = 20x - 32-yə Buradan alınanlar 20x - 12x = 32 - 8- 8x = 24- x = 3- -ə. Bu x = 3 indi atanın yaşı olacaq onda 12 vurulsun 3 36 qızın yaşı da olacaq 5 vurulsa 3 edir 15 2 il sonra atanın yaşını soruşur 36 idi olacaq 38 16-cı sual düzgün cavab A variantı. 17-ci sualımız: Asfalt çəkənlər 1-ci gün bütün yolunun 12-də 7-sini və 3 kilometr, 2-ci gün 4-də 1-inə 3 kilometr az, 3-cü gün isə qalan 20 kilometr yolu çəkdilər. Yolun uzunluğunu tapın. Deməli yolun uzunluğu olsun x kilometr. 1-ci gün 12-də 7-si e, və 3 kilometr çəkiblərsə əlavə 12-də 7x + 3 İkinci gün 1/4-dən 3 km az yol çəkiblərsə, 1/4x-3, üçüncü gün 20 km. İndi bu 3 günə getdik, çəkdikləri yolu bərabərləşdiririk ümumi yola. 12də 7x+3 üstə qələ 1/4x-3 üstə qələ 20 = x. Burdan 12 ilə 7-ni və 1/4-ü toplayanda 12 ilə 4-ün ortamağacı 12-dir. 12 də 7-dir, 1/4 də olacaq 12də 3. Elirik ikisini birdə cəmi 12də 10x. 12, 12 ilə də 10. Hər ikisi bir xəyətdə gedir, qalır 6də 5x. Segələ 20 bərabərdir xa. Burdan x-çıxısını 6.5x = 20-yə x/6 = 20 olacaq. Burdan da x-ı tapsaq 120 km. Düzgün cavabımız 17-ci sual 120 km D variantı. 18-ci sualımız müəyyən uzunluqda yolun hər iki tərəfinə 4 metr aralıqla 58 ağac əkildi. Yolun uzunluğunu tapın. Yolun iki tərəfinə 58 ağac əkilibsə, bir tərəfinə 58/2 29 ağac əkilib. 29 dənə ağacın bir-birinə 28 dənə arası var. Bir ara 4 metrdirsə yolun uzunluğu 28 * 4 = 112 metr olacaq. 18-ci sualımızın cavabı B variantı. 19-cu sualımız belə bir tənlik verib bizə, bu tənliyi həll etməliyik. Həllinə baxaq tənliyimizin. 32 + 3x - x - 12 / 2 = 3x-a. Burdan alınır 32 üstə qələ mütərzənin çərçivəsində bir nədə mütərzə var. Sadələşdirərək 3x - x üstə qələ 12 / 2 = 3x-a. Buradan alınır mötərizənin için bir qədər də sadələşdirək 3x-dan x-ı çıxdı 2x+12 bölək 2+32 burada qaldı bərabərdir 3x-a. İndi burada mötərizənin içindəki hər bir həddi 2-yə bölmək olur. 2x-i də 2-yə bölürük, 12-ni də 2-yə bölürük, qalar x+6-sı. 32+x+6 bərabərdir 3x-a. İndi burdan 3x-dan x-ı çıxırıq 2x bərabərdir 2^6 32, 32-ə. Burdan da x bərabər olar 19-a. Düzgün cavabımız 19 C variantı. Sonuncu sualımız: Kater çayın axınına qarşı 4 saatda 72 kilometr yol gedib. Katerin durğun sudakı sürəti 20 km/saat olarsa, kater çayın axını ilə 6 saatına qədər yol gedər. Kater çayın axınına qarşı 4 saatda 72 kilometr yol gedibsə, onda bunun axına qarşı sürətini tapaq. 72-ni bölək 4-ə, 18-ə. Katerin öz sürəti 20-dir. Onda əvvəlcə çayın sürətini tapaq. Katerin sürətindən axına qarşı sürətini çıxaq. 20-dən 18-i eləyə 2 kilometr/saat. Çayımızın öz sürəti. İndi isə katerin axır istiqamətində sürətini tapa bilərik. Axır istiqamətində sürət katerin sürətinə çayı sürətinə bərabərdir, cəmlənə. Katerin sürəti 20 idi, çayın sürəti də 2 idi. 20 ilə 2-ni topladıq elə 22. 6 saatda nə qədər yörəcə? 22-ni vuralaq 6-ya ilə 132 kilometr. Düzgün cavabımız D variantı. Əziz müəllimlər, bununla da 12-ci sınağın video izahını sona çatdırıram. Növbəti video dərslərdə görüşənə qədər. Sağ olun, salamat qalın.